ilk Avropa oyunları bitib, lakin Bakı 2015-i xatırlayarkən yəqin ki, hər biriniz mənlə razılaşarsınız ki, İlham Zəkiyevin qələbəsi və bu qələbə sevincini Prezident İlham Əliyevlə bölüşməsini unutmaq mümkün deyil. Bugün Para Olimpiya Komitəsində bizə qalibiyyət yaşadan, mükəmməl qalibiyyət yaşadan para cüdoçularla görüş keçirilib və onlar fəxri fəlmanlarla təltif olunublar. Arif Mustafayevin reportajı bu barədədir. İlk olaraq Milli Paralimpiya Komitəsinin prezidenti İldar Rəhimov iclas iştirakçılarını salamlayaraq tədbiri açıqlamam edib. Daha sonra isə Avropa oyunlarında iştirak edən para cüdoçularımız söz olaraq növbə ilə Avropa oyunları ilə bağlı təəssüratlarını bölüşüblər. Avropa oyunlarında uğurlu çıxış etdikləri üçün komitə adından paralimpiyaçılarımıza təşəkkür edən İldar Rəhimov jurnalistlərə açıqlamasında idmançılarımızı qarşıda gözləyən yarışlar barədə məlumat verib. Və ən birincisi noyabr ayında Portuqaliyada keçirilən Avropa çempionatıdır ki, bizim idmançılarımız, cüdoçularımız tam heyətlə orada çıxış edəcəklər və çalışacaq ki, orada lisensiyalarımız sayını artıraq. Tədbirin sonunda Avropa oyunlarında fərqlənən təmsilçilərimiz diplom və medallarla təltif olundu.